Son vaxtlar dünyanın hər yerində olduğu kimi, Azərbaycanda da koronavirusa, COVID-19'a yoluxmaları artır. Xəstəliyin geniş yayılmasının qarşısının alınması istiqamətində tədbirlər həyata keçirilir. Qəbələ rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Qəbələ şəhərində dezinfeksiya tədbirləri görülüb. Dezinfeksiya işləri şəhərin əsas küçə və prospektlərini, parklarını, çoxmənzilli yaşayış binalarını və insanların sıx hərəkət etdiyi səkiləri əhatə edib. Ərazilər texnikalar vasitəsilə xüsusi dezinfeksiya edici məhlulla yuyulub. Bugün gördüyünüz kimi mütəbadi olaraq Heydər Əliyev prospektində dezinfeksiya tədbirlərimiz davam etdirilir. Heydər Əliyev prospektindən 5 mərtəbələrdə bütün yaşayış binalarında dezinfeksiya tədbirlərimiz görülüb. Növbəti bizim dezinfeksiya tədbirlərimiz Heydər Əliyev küçəsindədir. Heydər Əliyev parkı dezinfeksiya olunur. Cəmaatın kütləvi gediş-gəliş olan bütün yerlərdə dezinfeksiya işlərimiz davam etdirilir. Bu dezinfeksiya tədbirlərimiz mütəmadi olaraq təkrar-təkrar görüləcək. Qeyd edək ki, dezinfeksiya işləri yollarda hərəkətin daha az olduğu vaxtlarda aparılıb. Qəbələ rayon icra hakimiyyətindən Qəbələ TV kanalına bildirilib ki, görülən işlər əhalinin sağlamlığının qorunması məqsədini daşıyır.